Deməli, hörmətli izləyicilər, bax o gördüyünüz evin sahibi elə bu evin də sahibi. Yəni eyni adam tikib. Kəmər, çornu polu, fundamenti lap gəlib qazıb baxarsınız. Üstünün krişası baxın, dəmir paket krişadır. Deməli, Masazırda Xudmani həyətyan sahəsi var. Evin də torpağın da kupçası olan, qoşa kubik, kəməri, fundamenti qaydasında olan nəmişlik falan yoxdur. Qoy göstərim. Qoy göstərim. Burası stiyajkanın suyu biraz ola bilər. Gəlib baxın qupqurudur hörmətli izləyicilərimiz. Fundament falan var. Bu istipolun xəttləridir. Kombi xəttləridir, pəncərələr, baxın şəbəkə pəncərələrdir. Karoç 52 min manata paket kupça ilə bu evimiz satılır. Girişdə solda mətbəxdir. Qoşadaşdır hörmətli izləyicilər, qoşadaşdır. Deməli baxın belə dəhliz və mətbəx demək olar bir yerdədir. Bura qonaq otağıdır. Qonaq otağı 52 min paket kupça 3 otaq. Yaxşı qiymətdir. İnanın yaxşı qiymətdir və Masazırda marşrutdan 200 metr məsafədə olar. 6 nömrəli məktəbin aşağısında. Məktəbə buradan 7 dəqiqəlik məsafədir. Aksesuarlar da var hamam sanuzeldə. Su daimidir. Mən razıyam. Bəzi yerlərdə Masazırda bir gündən biridir. Baxın burada su daimidir. Baxın belə bir evimiz var. Məsafə var digər evlərin arasında. Göstərim. Qoşa kubikdir. Baxın bax belə məsafəsi də var. 52 mindir. Zəng eləyin. Qulluğunuzdayıq. Gətirin, gətirin nə deyir? Gəlin göstərək. Hə pulu da gətirin də yəni sağ olun.